Azərbaycan Xarici İşlər Nazirliyi Fransa Respublikasının Lyon İnzibati Məhkəməsinin bu ölkənin Villeurban kommunası ilə Azərbaycan işğal olunmuş Şuşa şəhəri arasında 18 may 2015-ci ildə Azərbaycan və Fransa milli qanunvericiliyinə zidd olaraq imzalanan qeyri-qanuni sazişin ləğv olunmasına dair bu ilin 17 oktyabr tarixli qərarını alqışlayır. Nazirliyin açıqlamasında bildirilir ki, bugünədək Fransa şəhərləri ilə Azərbaycan işğal olunmuş ərazilərindəki qondarma rejim tərəfindən yaradılan yerli hakimiyyət orqanları arasında imzalanan 10 qanunsuz müqavilə Fransanın müvafiq məhkəmə qərarları ilə ləğv olub. Xüsusilə qeyd olunmalıdır ki, Azərbaycan Dağlıq Qarabağ regionunun tarixi mərkəzi olan Şuşa şəhəri ilə imzalanmış 3 qanunsuz xartiyanın hamısı ləğv edilib. Azərbaycan tərəfi inanır ki, hazırda qüvvədə olan və Fransa qanunvericiliyi, xüsusilə də ölkə konstitusiyasının 73-cü maddəsi ilə ziddiyyət təşkil edən digər qeyri-qanuni sənədlər də tezliklə Fransa məhkəmələri tərəfindən ləğv ediləcək. Qanunun aliliyi hər şeydən üstündür və Fransadakı erməni lobbist qrupları başa düşməlidirlər ki, onların Fransa qanunlarını və bu ölkənin beynəlxalq öhdəliklərini pozmaq bahasına öz maraqlarını reallaşdırmaq cəhdləri uğursuzluğa düçardır.